20 iyun Azərbaycan və İsrail Yazıçılar Birliklərinin üzvü, görkəmli şair, yazıcı, publisist və dəyərli ziyalı Simah Şeydanın anadan olmasının 90 illiyi tamam olur. Ömrünü söz sənətinə, ədəbiyyata və mənəvi dəyərlərin təbliğinə həsr etmiş Simah Şeyda zəngin yaradıcılığı ilə oxucuların qəlbində silinməz iz qoymuşdur. Onun əsərlərində insanlıq, vətən sevgisi, dostluq, mərhəmət və milli mənəvi dəyərlər yüksək bədii ustalıqla tərənnüm edilmişdir. Simah Şeyda təkcə Azərbaycanın deyil, həm də İsraildə yaşayan soydaşlarımızın ədəbi-mədəni həyatında mühüm rol oynamış, iki xalq arasında dostluq və mədəni əlaqələrin möhkəmlənməsinə öz töhfəsini vermişdir. 90 illik yubiley münasibətilə bu böyük söz ustadını dərin ehtiramla yad edir, onun əziz xatirəsi qarşısında baş əyirik. Simah Şeydanın yaratdığı mənəvi irs, qələmə aldığı əsərlər və nəcib insanlıq nümunəsi gələcək nəsillər üçün daim örnək olaraq yaşayacaqdır. Rəhmətlik Simah Şeydanın ruhu şad olsun. Onun işıqlı xatirəsi qəlblərdə əbədi yaşayacaq, yaradıcılığı isə zamanın sınağından keçərək yeni nəsillərə yol göstərəcəkdir. 90 illik yubileyiniz mübarək, əziz Simah müəllim. Siz sözün qüdrəti ilə qazanılmış əbədiyyətə qovuşan sənətkarlardansınız. Xatirəniz həmişə hörmət və məhəbbətlə anılacaqdır. Doğumundan 90 il ötür bugün, yaşayır ürəklərdə sənin hər sözün, qəlblərdə əbədi yurt salan şair, hatirən şəfəqdən nur saçır hər gün. Azərbaycan sevdi sənin səsini, İsrail tanıdı qələm rəmzini, dostluğun, məhəbbətin karçısı kimi, ucaltdın dostluğun sən zirvəsini. Sözlərin körpüdür arasında, sevgi toxumları səpdin hər yana. Misralar qaldı ki tam zamanında, əbədi yazılsın şeir dünyasına. Ömür keçirirlər, ötüb gedir, lakin böyük sənət ölməz diridir. Simah Şeydan adı yaşayır daim, çünkü onun sözü ürəklərdədir. Bugün ehtiramla anırıq səni, xatirən bəzəyir könül sevdanı. 90 illik yubiley günündə səni ustad sənətkarı təbrik edir hamı. Qələmin susmadı, sözün solmadı, zamanın küləyi izini silmədi. Nə qədər Azərbaycan var dünyada, Simah Şeydanın adı unudulmazdır. Sözlerin körpüdür el arasında, sevgi tohumları səpdin hər yana. Misralar qaldı ki tam zamanında, əbədi yazılsın şeir dünyasına.
yaşayır